Azərbaycan və İraq komandaları artıq meydandadır. Azərbaycan komandasından da qələbə gözləyirik və ilk hücumu izləyirik. Çox güman ki, uzaqdan qüvvətli zərbə və top qapının yanından keçirik. Təhlükəli vəziyyət Vüsal İsayev. İstənilən halda topu tutacaqdır. Bu isə Elvin Əlizadədir. Təmkin yenidən Elvin, amma... Gözləyir, lazım olan anda bir qədər önə açılsa zərbə də vura bilər. Sol cinahlı oynuyor və qüvvətli zərbə. Bu dəfə rəqib qalçı yaxşı oynayır, amma daha sonra təkrar zərbə. 10-cu dəqiqədə bir daha baxırıq. Yenə də Elvin irəlləməyə çalışırdı, amma topu ondan aldılar. Və komandamızın sürətli əks hücumu zərbə, amma qol! 6-cı dəqiqə Azərbaycan millisi hesabı açır. Mirmehdi Rızaev topu İraq millisinin qapısından keçirir. Eşkin Tağıyevin gözəl ötürməsi və 1-0. Özü tək dayanır canlı səddə. Elvinin zərbəsi və qapçı əl oynuyor. Küncdən zərbə olacaq. Və artıq düşünəm ki, Hakim bəli, ilk hissənin final fitini səsləndirir. Milli komandamız ilk 25 dəqiqəni öndə tamamladı. Eşkin yenidən Elvin qapı qarşı əlləri və penalti. Penalti təyin olunur. Baxırıq təkrara, qeyri-təbii vəziyyət. Açıq-aşkar əllə oyun. Belə bir qapıda da çox hərəkətlidir. Elvin Əlizadı və qapçını anladır. 2-0. İkinci hissiyə çox yaxşı başlayır komandamız. Deli Qafarovdan irəli. Daha bir yaxşı hücum və top qapı dirəyinə tuş gəlir. Elvin Əlizadə sağcına gözəl ötürmə, amma təmkinin zərbəsi dəqiq olmur. Rəvan Kərimov keçə bilmədi. 4-ə 2 müdafiəçimiz var idi və Vəli Qafarov nəhayət topu tutdu. Çox təhlükəli bir vəziyyət idi. Artıq müdafiəni unudub sanki komandalar. İsayev yaxşı zərbə indirmişdi. Qapçı dəf etdi topu, küncdən zərb olacaq. Varda son yoxlamalar aparıldı. Və daha bir penalti, bəli, daha bir penalti təyin olunur. Diqqət yetirib, əlbəttə ki, əlbəttə burada açıq-aşkar qayda pozulub və sarı vərəqədə göstərilməlidir. Təmkin topa yaxınlaşır və top qapı trindən qayıtdı. Bəli, final fiti səslənir. Azərbaycan millisi dünya çempionatında debüt edən milli komandamız elə ilk görüşündə qələbə qazanır və Dünya çempionatının gedişatında ümumi nəticədən asılı olmayaraq bu da elə tarixi bir qarşılaşmadır mini futbol üzrə milli komandamız üçün. Təbrik edirik.